Salam aleyküm, əziz dostlar, xoş gördük. Umarım halınız yaxşı olsun. Bu yerdə ki, mən varam, hava 20, 30, 35 dərəcədir. Yəni, indi Allah bilir ki, eşikdə nə qiyamətdir. Mən hər halda, yəni, burada nə qiyamət dediyim, yəni, burada havanın bir dənə də insanlar istilıq hiss edirlər, ha, o var, buxar filan, bunlar əllərə verilir, o hava biraz daha çox isti olur. Normalda 8 dərəcə, 9 dərəcə çox isti olur, onun üçün deyirəm, yəni indi 40 dərəcəni geçir hər halda, bu yerdə ki, indi ələm mən varam və məndən su axır bədənimdən, amma yenə də bir vaxt tapdım, kitabı oxumağa başlayayım. Bildiyiniz kimi, kitab ki oxuruq, türkçülüyün əsasları və Ziya Gökü Alpıdandır. Əgər şərif xatirinizdə olsa, selamünaleyküm dostlar, Səttar bəy. Şərif xatirlərinizdə olsa, millətin tərifində danışırdıq. Millətə 6 tərif gətirdi. Yəni 6 baxışdan millət tərif oldu. Biri buydu ki, ırqıdır, biri qovmudur, biri fərdiçilikdir, biri Osmançılıqdır, biri İslamçılıqdır. Və o birisi də nə idi? İmperialçılıq. Əgər iştibah eləməsəm. Bəlkə iştibah edirəm burada. Hər halda 6 təriflə milləti dedi və sonra 6-cı tərifdə bizim təklifimizi müşəxəs elədi. Dedi ki, beləsi olmalıdır. Və İslam bir dəfə də bunlara mən baxım, bu kitabın üzü ilə deyim dəqiqən. Birincisi oldu ırq. Irq əsasında türkçülük. İkincisi oldu qovm türkçüləri, milləti, qovmu tərif eləyənlər. Üçüncü oldu coğrafi. Hə, bunu yaddan çıxartmışdım. Coğrafi anlamında tərif eləyənlər milləti. Dördüncüsü Osmanlılar ya imperatorçular. Beşincisi altıncısı fərdiçilər. Beşinci də İslamçılar, şunu dedim, altıncı da fərdicilər. İndi ərz edeyim xidmətinizə, yenə də gəldi, dedi ki, millət nədir? Sonunda 6 dənə tərifi dedi millətdən. İndi diqqət eləsəz, bunların içində demir ki, Fəransəli filan alim belə dedi, Fəransəli Bəhman alim belə dedi, İngilisli filan belə dedi, İngilisli Bəhman belə dedi, Amerikalı belə dedi, o birisi belə dedi. Deyir ki, türkçü, ya Osmanlıçı. Diqqət buyurun, bu çox mühümdür. Mən dünəndən istirdim bunu, dünənləri vaxt olmadı deyəm, bu günlər onu istirəm deyəm. Baxın, əziz dostlar, biz gedirik danışqaha dərs oxuruq. Həmçinin işlərini oxuyaq, xüsusən ulum insanini oxuruq, ulum siyasidi oxuruq, hüququ oxuruq, cami şinasını oxuruq, filan, bunları oxuruq. Və bizə orada o qədər tərif deyirlər, tərifin içində itirik. Və bu tərifin içində bir dana özümüzə aid bir tərif yoxdur ki, deyək, tamam, Fəransəlilər belə dedilər, 50 dana Fəransəli belə dedi, hərəsi. 50 dana da İngilislinin nəzərini bildik, 50 dana da Amerikalının nəzərini bildik, 50 dana da Ruslunun nəzərini bildik. Yoxsa biz nə karıyıq burada? Bizim düşüncəmiz nədir? Cəlib budur ki, İran kitablarında bizim düşüncəmiz yoxdur. Biz düşüncə sahibi deyilik. Biz müqəllidik. Necə ki, gedirik Risale-i Əməliyyə filan müstəhdə qoyuruq qabağımıza deyirik, nə deyir o cür eləyək? İştibah oxuyaq ya düz oxuyaq. Pəhnitəri, pehinitəri oxuyaq, gətirək ölülərin altına, pehin töşək. O, burada bu kitab deyir ki, yox. Biz dünyanın gözündən özümüzə baxmayacaq, öz gözümüzdən dünyaya baxacaq. Bizim özümüzün millətə görə gərək tərifimiz olsun. Tamam, ırqıçılıq milləti yaxşı deyir mənimlə, amma bir tərifdir. Ona görüblər olmur, gətiriblər, deyiblər ki, məsələn, qan. O olmayıb deyiblər coğrafiya, o olmayıb deyiblər Osmanlı, o olmayıb deyib fərdicilər, o olmayıb... Baxın, yəni, türklər özləri tərif qoyublar. Təriflər naqis də olsa tərifdir. Yəni, özləri bir fikir, düşüncə sahibidirlər bu məqtədə. Bəs biz
nə etməliyik Azərbaycanda, Güney Azərbaycanda xüsusən biz nə etməliyik? Biz də tərif qoymalıyıq, qorxmamalıyıq. Ağa, siyasət bizim nəzərimizdə nədir? Baxın, mən dünənləri elə bu mövzuya fikirləşirdim ki, yaxşı, Türk burada bu kitabda gəlir 5 dənə tərif verir. Sağ olun əziz dostum. 5 dənə tərif verir millətdən. 5-i də türklərin tərifidir. İndi siyasətdən İranda bizim düşüncəmiz nədir? Biz taza tərif niyə verəmirik öz durumumuza görə? Baxın, biz hər tərifi öz durumumuza əsasən yaratmalıyıq. Çünki bizim tərifimiz farslarla fərqli olacaq. Çünki farsların durumu bizlə fərqlidir. Çünki Türkiyəlin durumu bizlə fərqlidir. Quzey Azərbaycanlıların durumu bizlə fərqlidir. Hətta ermənilərin durumu bizlə fərqlidir. Hətta İranda belə ermənilərin durumu bizdən fərqlidir. Kürdlərin durumu bizdən. Biz özümüz tərif eləyəcəyik ki, biz millət nə deməkdir? Siyasət nə deməkdir? Mən dünənləri siyasəti qabaqcan bir bərnamə qoymuşam, orada tərif eləmişəm. Demişəm ki, İran baxışları ilə siyasət bizim zərərimizədir. Amma dünən fikirləşirdim ki, biz niyə həmişə siyasəti və tamamı şeyləri, hüququmuzu keçmişə əsasən tərif edirik? Yəni bizim İranda o təriflər ki vardı, hamısı keçmişə dayanaraqdır. Bir nəsl, 2 nəsl, 3 nəsl, 100 nəsl bundan qabağın durumuna görə siyasəti, elmi falan tərif edirlər. Ağa, biz gələcəyə görə niyə tərif eləmirik? Biz nəzərinə millət nədir? Türklərin nəzərində millət nədir? Bizlərin nəzərində siyasət nədir? Nə olmalıdır? Bunlar bizim o şeydir ki, biz gərək bunları üstündə fikirləşək və qorxmayaq. Biz əvəzin ki, bir-birimizlə cədələ girək, bəhsə girək, bir-birimizin qəlbimizi sındıraq, gələk oturaq, yanlışdır desək, siyasəti tərif eləyək. Hüququ tərif eləyək. Camiəni tərif eləyək, milləti tərif eləyək, dövləti tərif eləyək. Amma öz gözümüzdən və keçəcək əsasını yox, biz gələcəyə baxmalıyıq. Biz dövlət qurmalıyıq. Məsələn, mənim nəzərimə gəlir ki, nə olar siyasəti belə tərif eləyək. Hələ bu bir dənə xam bir şeydir. Özüm dünəndən bunun üstündə fikirləşirəm ki, biz siyasətə bir məni gətiririk da. Siyasət əfradı, fərdiləri istihdam edir ta idarə sistemləri ya kollən sistemləri millət iradəsi əsasına idarə eləsinlər. Diqqət buyurun, mən burada deyirəm ki, millət idarəçiləri istihdam edir ta idarələri ya sistemlərin hamısını, xüsusi bəxşi xüsusini, dövlətini, filanı, bəhmanı, xarici, daxili hamısını millətin iradəsi əsasına idarə eləsin. Müdiriyyət eləsin. Müdiriyyət eləsin, idarə eləsin. Nə olar, məsələn, biz beləsi görəkdir, ağa, Allah tərəfindən də deyil, filan da deyil, biz millət bunları istihdam edir. Bunlar xarimətdirlər. Millətin iradəsin, öz iradələrin, fikirlərin yox, millətin iradəsin və istəyin, onlar müdiriyyət eləyəcəklər sazmanlarda, təşkilatlarda, dövlətdə, hər yerdə. Onun üçün mən nəzərimə gəlir ki, biz qorxmayaq, giraq meydana, deməyək ki, bilirsiniz, tərifləri elə bizlər yaradacaq. Onlar da ki, yaradıblar dünyanın o başlarında. Elə onlar da bizdən biraz az savadlı, biraz çox savadlı yaradıblar. Amma yavaş-yavaş onların üstündə elmi təhqiqatlar olubdur. Danışqahlarda, filan da, bəhmanda olubdur bir dənə qəbul bir fərziyyə. Hər halda biz bunu getməliyik qabağa və bunları danışmalıyıq və aparmalıyıq. 25-ci səhvəyə yetişdik. Tərbiyə, o dünənləri tərbiyədən danışırdıq ki, millət harda, millət nədir? Bu sualı özü soruşdu ki, 24-cü səhifənin ortasında, 2-ci paragrafında soruşdu ki, millət nədir? Əgər ırqa, qovma, coğrafiya, siyasətə, iradəyə, fərdin iradəsinə dayanmırsa, bəs nədir? Bunu gəldi, dedi ki, indiki zamanlarda deyirlər ki, insan ibarətdir duyğulardan və düşüncədən. Dedik ki, duyğular anadan olmamışdan hətta başlanır, bizim beynimizdə yazılır, demoqla dedikləri yerdə.
Ta 3 yaş yarımınacan təkmil olur və ömrün axırına qədər də bu kompüterin BIOS-u kimidir. Hər yeri silin, o BIOS silinməz. Bu ehsaslar silinməz və ehsas məntiqdən də qabağa keçər, şuurdan da qabağa keçər, mütəəssifanə ya xoşbəxtənə. Onun üçün biz insanlar aqil insan deyirik, biz ehsasi bir insanlarıq. Ərz edeyim xidmətinizə, bunların üstündə danışırdı, gəldi, yetirdi ki, biz tərbiyəmizi hardan alırıq? Biz hər nə ki, bu ehsasımız və düşüncəmiz var, bunlar tərbiyədən gəlir, dindən, əxlaqdan, nə bilim, camiədə, təlimi, tərbiyyətdən gəlir və bunların üstündə danışırdı. Gəldik 25-ci səfənin dedi ki, tərbiyəsi ilə böyümüş bulunmadığımız bir toplum məfkurəsi ruhumuzda əsla həyəcan verməz. Bunu da dünənləri dedik ki, əgər biz bir camiədən köçək bir ayrı camiəyə, Azərbaycandan köçək Farsistana, üçün orada tərbiyyət tapmamışıq, onların sistemi, ehsasları ilə, duyğuları ilə. Bizim duyğularımız bir deyil və biz onların duyğularını deyə bilmərik, onlar da bizim duyğularımızı deyə bilməzlər. Düşüncələr də duyğuların üstünə minir, yəni duyğular atdır, düşüncələr musafirdir. Diqqət buyurun, mən bu tərifi, bu şeyi işlədirəm. Bunun üçün deyir ki, əgər biz bir toplumdan köçək gedək bir ayrı topluma, çünki o toplumun ehsasları, məfkurəsi bizim ruhumuzda oturmayıbdır, əslən bizə həyəcan verməz. İndi buradan əksinə, tərbiyəsini almış olduğumuz toplumun idealı ruhumuzu həyəcanlara boğaraq mutlu yaşamamıza nədən olur. Onun tərsəsinə, əgər özümüz o camiədə tərbiyəsini almış olduğumuz toplum, ictima, idealı, arzuları, istəkləri, ruhumuzu həyəcanla boğaraq, yəni o qədər gələr bizim ruhumuzda bu həyəcanlar, o ideallar, istiqlal fikri, bu millətin gələcəyi, dövlət quracağımız, bu millətin rifahı, dünyada biz özümüzə. Bunlar bu şeylərdir ki, daimən bunların mənfisi də var, müsbəti də var ha. Bu cür deyil ki, tamam müsbəti olar. Bunların o salıb çıxması, onları yaşamaq bir həyəcan yaradır. Həyəcana boğaraq, yəni həyəcanda çox oluruq, mutlu yaşamamıza nədən olur, səbəb olur. Nədən? Səbəb deməkdir, dəlil deməkdir. Bundan dolayıdır ki, insan tərbiyəsi ilə böyüdüyü toplumun məfkurəsi uğruna həyatını fəda edə bilər. Deyir, bundan, bu dəlildən üçün biz o ruhumuzu o toplumda tərbiyə oluruq. Bunun üçündür ki, bundan dolayıdır ki, insan tərbiyəsi ilə böyüdüyü toplumun məfkurəsi uğrunda, o toplumun idealları yolunda, düşüncəsi yolunda uğruna, yəni ona xatir həyatını fəda edə bilər. Həyatını, yəni yaşamını fəda edə bilər. Bundan belə ki, bilirik, bir dəfə dünyaya gəlmişik, bir də gəlməyəcəyik. Amma o toplumun səadəti üçün insanlar canın verməyə hazır olar. Dünyanın hər yerində belədir. Amerikada da belədir. Komünistlər ki, behişdə cəhənnəmə inanmırdılar, dini də təryaki camiə bilirdilər. Onlar da vətən yolunda və millət yolunda ölürdülər və öldürürdülər. Şəhid deməsinlər, desin iftixar-ı millət. Hər halda bir şeydir, yəni bu vətən və millət anlayışı dünyanın hər yerində vardır. Bu düşüncələrdən çıxaracağımız pratik sonuc budur. Bu düşüncələr ki, dedik, 6 dana düşüncə və ondan sonra da bu, dedik, ehsas əslidir, əqli onun üstünə, məfkurə onun üstünə gəlir və bu məfkurə və o ehsas hamısı tərbiyədən alınır, toplumdan alınır. Deyir ki, bu düşüncələrdən çıxaracağımız türkcədir, ərəbcəsi istixrac. Birun keşikdən farsça. Pratik sonuc budur. Pratik yəni əməli, sonuc nəticə budur da ki, yəni indi dediği ki, istirdiyə odur. Yurdumuzda bir zamanlar dədələri Arnavudluqdan
və ya Ərəbistandan gəlmiş millətdaşlarımız varıdır. O şey sorucalı budur. Deyir ki, yurdumuzda, yəni toprağımızda, Türkiyəni misal vurur bu günləri, bu misalda. Bir zamanlar dədələri Arnavutlardan, Arnavut, bilmirəm haradır doğrusunu desək, hər halda bir uzaq topraqdır, nəzərə gələn ya türklər, ya qeyri-türklər, ya Məsihidilər, ya müsəlmandırlar, bunları bilmirəm. Ya da Ərəbistandan gəlmiş, bir də Ərəbistandan gəlmişdilər, ərəblər, millətdaşlarımız var idi. Bunlar bizim millətlərimiz, vətəndaşımızdır, millətdaşlarımızdır, yəni türk. Buradan bəlli olur ki, türk olublar da bunlar, ya türkləşiblər. Ərəbistandan gəlmiş millətdaşlarımız vardır. Bunlar dillərinə baxmayaraq gəliblər bizim millətimizdən olublar. Bunların türk tərbiyəsi ilə böyümüş və türk idealına çalışmağı alışqanlıq halına gətirmiş görürsək. Deyir, əgər bu dədələri o zaman gəliblər, bunlar yəni evlatları var burada da, nəsillərdir Türkiyədə qalırlar. Deyir ki, bunların türk tərbiyəsi ilə, bunlar yəni gəliblər, bunların evlatları, nəvələri, nəticələri Türkiyədə bunları türk tərbiyəsi ilə böyüyüblər və türk idealına Türkün siyasi, ictimai, iqtisadi, fəlsəfi, hər nə cəhətdən desəz, ideallarına ki, dünyada biz yerimiz haradır, hara çatmaq istəyirik, onlara çalışmağı, onların yolunda çalışmağı alışqanlıq halına gətirmişlər. Adət, özlərinə bir adət eləyiblər. Yəni, adət eləyibdir ki, mən bu haqda çalışacağam. Yəni, sözünə şək eləmir ki, niyə? Adət edibdir, alışqanlıq halına gətirmiş görürsək, yəni belə fərz elərsək, görürsək, burada fərz eləməkdir. Fərz eləmək ərəbcədir, görürsək, onun türkçəsidir. Digər millətdaşlarımızdan heç ayırmamalıyıq. Əgər belə olsa, fərz eləsək ki, bunlar bu cürdülər, ya vaqəən bu cür görürük, onları görürsək, özünə, yəni o millətin özünə özəl bir vicə, məxsus kültürə sahib olan toplum deməkdir. Bir toplumdur ki, onun özünə aid bir özəl, məxsus kültürü var. Pəs, bir milləti kültürlə əslində tərif edir. Əlbəttə, indi dünyanın bir çox yerində milləti iqtisadla da tərif edilir. O halda, Türkün yalnız bir dili, bir tək kültürü ola bilir. Pəs, nə olar? Türkü diqqət buyurun. Əgər belə olsa ki, türk bir millətdir ki, o millətin, o toplumunun, o millətin ya o toplumun özünə özəl bir kültürü var, məxsus bir kültürü var. Deyir ki, əgər belə olsa, o halda türkün yalnız bir dili, yalnız fəqət, təkcə bir dili, bir də tək kültürü ola bilər, bir də tək kültürü ola bilər. Deyir, yəni bu dil və kültürdür ki, milləti o birisi millətdən ayırır. Dedim, diqqət buyurun, burada yenə də bir məsələyə gəlirik. Amerika və Kanada bunlar taza bir dövlətlərdirlər. Bunların dövlət millətləri ya millətləri bizlə fərqlidir. Bunlar mühacir əsasında və assimilasyon əsasında bir millət qururlar. Yəni nə mənə? Yəni deyir ki, mən sənin diniva işim yoxdur, gəlirsən, gəl, xoş gəldin. Pul gətir, burada işlə, zəhmət çək, bu işi daşı, bu maşını yükü daşı, mənim vətənimə abad elə. Və mənim vətənimin yolunda da gedir lazım olsa. Amma sən mənim dilimi öyrəşmək məcburiyyətindəsin. Sənin təhsilatın mənim dilimdə olmaqdır. Sənin əsli özü radio, televizyonun ola bilər, amma mənimki də olacaqdır. Vəli bunu bilirik ki, hövsələlidir. Deyir ki, tamam, bir nəsl, iki nəsildən sonra sən asimil olacaqsan, İngilisi danışacaqsan. Qutuldu, getdi. Çünki buranın rəsmi dili, iş dili, hüquq dili, hər şey dili İngiliscədir. Bu, dil əsasında və torpaq əsasında yaradır. Bunun da ikisinin də bünövrəsi iqtisaddır. Əgər iqtisadı Amerikadan alsaq, köçməklərin hamısı tərs olar, qeydər.
Çünki insanlar bura orada bir iqtisad güclüdür, gedirik pul qazanaq, rahat yaşayaq gəlirlər. Bunun üçün də o rahat yaşamaq üçün həzinə nədir? Assimilasyonu qəbul eləməkdir. Bunu istədim, fəqət diqqəti nəzərinizə yetirəm. Halbuki Türkün bəzi qolları Anadolu türklərindən ayrı bir dil, ayrı bir kültür yapmağa çalışırlar. Deyir ki, halbuki, yəni deyir, Türkün bir dili, bir kültürü olursa, yəni belə tutursaq, bu bir teoridir. Deyir, əgər belə olursa, halbuki belə olursa, Türkün bəzi qolları, bəzi Türkün qolları var, qanatları var ki, bunlar Anadolu türklərindən, Anadolu, yəni Türkiyə, bugünkü Türkiyə. Bugünkü Türkiyədən, türklərindən ayrı bir dil, ayrı bir kültür yapmağa çalışırlar. Ayrı bir dili danışmağa, ayrı bir kültürü danışmağa, yaşamağa çalışırlar. Nə demək? Baxın, İranda türklər farslaşırlar. Farsla türkünün ortasından bir dənə feylən dil çıxırdı. Bu Azəri deyirlər buna, Fazəri deyirlər. Yaxçı, bunların kültürləri də din sahəsində şiədir. Yalan şiə, Fars şiəsi. Diqqət buyurursunuz. Musiqiləri də farslaşır, şeirləri də fars. Bunları deyəcək sorularda. Şeirləri də farslaşır, filan bəhman. Yəni qəzəli, türk qəzəli, fars qəzəlinin aynısıdır. Sadəcə bəzi kəlmələri türkdür. Ya Şimali Azərbaycanda, Türkmənistanda, Qəzzaqistanda, bunlar, bu cür məmləkətlər, türk məmləkətlərində Rus və türkü qatışıqlaşır və ortada bir dil, bir kültür çıxır. Fərqli. Bunları işarə edir. Deyir ki, məsələ, Quzey türklərindən bir qismi bir tatar dili, bir tatar kültürü vücuda gətirməyə çalışırlar. Quzey, yəni şimalidə, o Arazın şimalında, Qafqazın şimallarından danışır. Deyir, orada o türklərdən, məsələn, misal vurur, özü gözəl misal vurur. Quzey türklərindən bir qismi, bir tedadı, yəni düşüncələr, bir tatar dili, demirlər türk dili, deyirlər tatar dili. Bunu Stalindən sonra bu gəlib, ha. Tatar dili, ya tatar kültürü vücuda gətirməyə çalışırlar. Deyirlər, bunlar istəyirlər, deyirlər ki, biz türk deyilik, tatarıq. İstir bunu desin. Bizim dilimiz tatar dilidir və kültürümüzdə tatar kültürüdür. Deyir, belə bir qavram var. Bu hərəkət türklərin başqa bir millət olması sonucunu verəcəkdir. Deyir, belə bir hərəkət türkləri bu yerə gətirəcəkdir ki, bu hərəkət türklərin başqa bir millət olması sonucunu verəcəkdir. Deyir ki, türklər ayrılacaqlar, bir müddətdən sonra inanacaqlar ki, mən Azəriyəm ya İran türküyəm, o birisi deyəcək, mən Azərbaycanlıyam ya Azəriyəm, o birisi deyəcək, mən Türkiyəliyəm ya Türkəm, o birisi deyəcək, mən Qırğızistanlıyam, o birisi deyəcək, mən Tatarlıyam. Hərəsi ayıracaq bir-birindən. Özünə bir millət düzəldəcəkdir. Bir millətlikdən çıxacaqdır. İnanmayacaq ki, biz bir milləti qollarımız fərqlidir. Bunu istir desin. Deyir ki, uzaqda olduğumuz üçün, biz deyir, tatarlardan uzaqdayıq. Ya Üzbəklərdən, ya Azərbaycandan, İrandakı Azərbaycandan uzaqda olduğumuz üçün Qırğızların və Üzbəklərin necə bir yol izləyicilərini bilmirik. Deyir ki, hətta biz uzaqda o qədər qalmışıq ki, heç bilmirik ki, Qırğızlar, türklər və Üzbəklər ki, onlar da bir türklər, bunlar millətçilik yolunda necə bir yol izləyirlər, deyir, xəbərimiz yoxdur əslən. Əslən, elə, onlar da türkdür, biz də türküyük, amma o qədər uzaqıq bir-birimizdən, get-gəlimiz yoxdur. Onlar o zaman Rusiyanın əl-ayağı altında idilər, işğalında idilər. Deyir, bilmirik ki, onlar necə bir yol gedirlər, onlar da bizə tay düşünürlər. Olsun dostum, yoxdur, mən özümə oxuram, hər kəs də qulaq asar. Mən sonra bəlkə bir də qulaq asarlar. Hər halda bu lazım olacaqdır, bəlkə bir idələr oxuya bilməz, gələrlər bunu qulaq asarlar. Mən çox özümə görə oxuram, bəlkə dostlar da istərlər oxuyarlar, qulaq asarlar. Sağ olun. Necə bir yol izləyəcəklərini bilmirik. Bunlarda
birər ayrı dil və ədəbiyyat, birər ayrı kültür vücuda gətirməyə çalışırlarsa, Türk millətinin sınırı daha daralmış olur. Deyir, əgər Qırğızlar və Üzbəklər də bunlar birər, yəni hərəsi, hər biri, birər, yəni hər biri, ayrı dil və ədəbiyyat, deyərlər ki, bizim dilimiz ayrıdır, ədəbiyyatımız ayrıdır. Biz Üzbək dili, Üzbək ədəbiyyatı, Qırğız dili, Qırğız ədəbiyyatı deyələr. Bu cürsə desələr, birər ayrı kültür vücuda gətirməyə çalışsalar, onlar deyir hərəsi, yəni Qırğız və Üzbəklər bir ayrı kültür yola salmağa çalışsalar, yəni Türk kültürü yoxa, deyələr Türk deyil bu. O cürsə bir şey desələr, Türk millətinin sınırı daha daralmış olur. Onda Türk millətinin sınırı daralar. Biri deyər mən Üzbəkəm, biri deyər mən Qırğızam, biri deyər mən Taciklər, farslılar, biri deyər mən Üzbəkəm, Tacikəm, Qırğızam, Türkəmənəm, bu cürsə Azəriyəm filan, belə deyərlər. Onda nə olar? Millət bölünər, kiçik bir daralar da. Onlar ki, özlərini Türk bilirlər, fəqət onlar qalar Türk. Tamam. Türk millətinin sınırı yəni mərzi daha daralmış olur, daha azalar, kiçilər. Yakutlarla Altay türkləri daha uzaqda olduqları üçün bunları Türkiyə türklərinin kültürü dairəsinə almaq daha güc görünür. Deyir ki, indi bunlardan uzaqda da türklər var. Yəni Qırğızlardan və Üzbəklərdən uzaqda da türklər var. Adları nədir? Yakutdular, Yakut türkləri. Yaqut türkləri. Altay türkləri. Deyir, bu türklər də var. Bunlar daha uzaqda olduqları üçün, çox uzaqda, yəni Üzbəklərdən, Qırğızlardan bunları Türkiyə türklərinin kültürü dairəsinə almaq daha, onda bunları biz Türkiyədə olan türklərin kültürünün dairəsinə almaq daha çox göç görünür, daha da güc görünür, zor görünür. Güc zordur. Güc yazır burada, biraz göç kimi oxunur. Göç yəni köçmək. Oradan gəlir, amma güc yəni zor, çətin. Bugün kültürcə birləşməsi qolay olan türklər özəlliklə Oğuz türkləri, yəni türkəmənlərdir. Deyir ki, bu günləri kültürcə birləşməsi qolay olan, qolay rahat. Birləşmə, müttəhid olmaq. Müttəhiddən də qabaqdır. Müttəhid ərəbcədə bizə o qədər məni vermir. Birləşmək, elə bir iki şeyi cüşlürsən bir-birinə olur, biri olur. Beləsi birləşmək. Qolay olan türklər, deyir, türklərin içində ən o iki sadə, rahat eləyə bilər türk kültürü ilə coş yesin. Nədir? Özəlliklə Oğuz türkləri, Oğuz qolunun türklərindən türkəmənlərdir. Yəni, türkəmənlərdir. Deyir, türkəmənləri də deyəcək kimlər olur? Deyir, türkəmənlər bugünkü Türkiyədəki türklərin kültürlərinə ən yaxın türklərdilər. Kültür baxımından. Türkiyə kimi Azərbaycan, İran, Xarəzm ölkələrinin türkəmənləri də Oğuz uyruğundandırar. Deyir ki, Türkiyədə olan türk insanlara tay, Azərbaycan, demir Şimal-Cünub, Azərbaycan küldən, İranın bilirsiniz, birazı Azərbaycandır, birazı Azərbaycan deyil, Türkəmən səhra var. Türkəmənistan. Yəni, Mazəndaran dediyimiz iyalətdən başlanır, Xorasanın yarısınacan gedir. İndi Xorasanı qərbi deyirlər, nə deyirlər? O. Bir yol. Xorasanın özündə bir çox türklər var. Yəni, Rəzəvi Xorasan və Cənubi Xorasanda. O da Şimali Xorasanıdır, məzrət istəyirəm. Bir yol. Farsistanda çoxlu torpaqlar var. Türk torpaqlarıdır. O cümlədən Qəşqayistan var. Çox bilirsiniz ki, mənim etiqadım belədir. Mən dünənləri fikirləşirdim ki, dünən bu kitabı oxuyandan sonra fikirləşirdim ki, biz əvəzin ki, bəzi sadə bir bəhslərə girişək, kaş kitab oxuyaq, kaş təhqiq eləyək. Nə cür?
Deyirdim, Hafizin biz şeirlərin cami-şünası bəhs eləsək nə çıxar ortaya? Yəni, Hafiz deyək ki, 800 il bundan qabaq yaşırmış. Deyək beləsi, 700 il, 600 il, hər necə il. Harada yaşırmış? Deyirlər, Şirazda yaşırmış. Deyirlər, bu adam farsdır. Tamam. Görək bu adamın şeirlərin oxusaq, cami-şünas kimi, bir toplumsal alimi kimi buna baxsaq, burada nə çıxar? Əgər deyir ki, mən gələn Türk Şirazi idi və əstərət dili mara, burada nə deyir? Niyə demir gələn Fars Şirazi və əstərət dili mara? Yəni ki, orada Fars yox imiş. Yəni ki, orada Türk vətənidir. Bu, mənim nəzərimə çox cəlib bir şeylər çıxaracaq. Biz cami-şünasanə baxsaq bu şeylərə, şeirləri Türk gözündən cami-şünasanə baxsaq. Onun üçün mənim nəzərimə gəlir ki, Şiraz Türk torpaqlarıdır. İsfahan ki, Türk torpağıdır. Çünki əslən Səfəviyyə Türk edibdir bir kəndi, İsfahan adında bir kəndi eləyibdir paytaxt. Ya hətta ondan biraz qabaq Qəznəvilər və Səlcuqlar İsfahanı paytaxt eləyiblər. Yəni İsfahan bir kənd idi, onu şəhərə çeviriblər, sonra onu mərkəz eləyiblər, sonra onun inkişafı şeylər eləyiblər, Səfəvilər eləyiblər, yəni şahsevənlər. Yəni diqqət buyurun, diqqət buyursaz, necə Tehran Türk şəhridir. Çünki əslən Tehran adında dünyada şəhər yoxdur. Tehran 100 il bundan qabaq Ağa Məhəmməd xan Qacar zamanı deyək, 100 il yox o zaman, Ağa Məhəmməd xan Qacar zamanı Tehran adında bir yer yoxdur. Bir dana kət var, dağların dibində, oranı gəliblər, tutublar, bunlar oradan paytaxt ediblər, adını da qoyublar Tehran ki, bu günləri hər yeri tutur. Və bu Türk şəhridir, Türk toprağıdır. Bunun üçün biz, mənim nəzərimə gəlir ki, bəzi kitabları biz Türk gözü ilə cami-şünasanə baxmalıyıq. Hər halda, bu birlikdən amac nədir? İndi deyir, niyə biz istirik? Amacımız nədir ki, deyirik, Türklər birləşsin? Siyasi bir birlik, siyasi bir birlik mi? Sual soruşur. Əcəba, bir siyasi birlik istirik biz. Xeyr. Siyasi birlik istəmirik. Gələcək haqqında bu gündən bir hökm verməyik. Deyir, gələcək haqqında, yəni hələ feylən o 100 il bundan qabaq baxır, diqqət buyurun. Deyir ki, biz siyasi, diqqət buyurun, hətta ittihada görün nəcür baxır. Yəni bizi müttəhəm elirlər faşismə, pan-türkçülüğü əcib mərif edirlər, diqqət buyurun, bu cür deyir. Deyir, biz əcəba bu ki, dilimiz birdir, tariximiz birdir, təməddünümüz birdir, kültürümüz birdir. Əcəba biz istirik siyasi birləşək. Deyir ki, xeyr. Amma, bir dənə şey istisna qoyur. Deyir, baxın, amma gələcək haqqında bu gündən bir hökm verməyək. Deyir, amma gələcəyin haqqında 100 il sonra, 200 il sonra nə olacaq, o günə haqqında bu gün cavab verməyək. Xeyri buna görə deyir. Cavabı o xeyrə deyir. Deyir ki, indi mən deyirəm xeyr, amma gələcəkdə insanlarımız bəlkə istərlər bir dənə United Türk qurarlar. Necə onlar United Ərəb qoydular, onlar United States of America qoydular, onlar United States of Canada qoydular, onlar United States of Avrupa qoydular. Bu da bizdə bəlkə gəldik sabahlar deyir, Türk birliyi, Türk dünyası. Fəqət bugünkü idealımız Oğuzların yalnız kültürcə birləşməsidir. Amma deyir, fəqət, amma bugünkü arzımız nədir? İdealımız, arzımız, düşüncəmiz, armanımız budur ki, Oğuzlar, dedi, Oğuzları dedi də kimlərdir? Azərbaycanda, Azərbaycanlılar, İranda yaşayan türklər, qeyri-Azərbaycanlılar ki, yəni Azərbaycandan qıraqda yaşayanlar yəni. Hətta bəlkə bu dostumuz Güney Azərbaycanı da İran içində hesablayır ona görə. Deyir, fəqət bugünkü idealımız Oğuzların yalnız kültürcə birləşməsidir. Fərhəngi cəhətdən deyir, bunlar birləşməsi bizim arzumuzdur. Oğuz türkləri bugün 4 ölkədə yayılmış olmaqla bərabər hamısı bir-birinə yaxın əqrəbadılar. Deyir ki, Oğuz türkləri, yəni Oğuz atadan gələn insanlar, ya Oğuza mənsub olan insanlar, türklər,
Bu gün dörd ölkədə, 4 dənə siyasi coğrafiyada ölkədə yayılmış olmaqla bərabər, ölkə dedik vətən, torpaq, yayılıblar, hamısı bir-birinə yaxın əqrəbadırlar, deyir, bunlar bir-birlərinə hamısı, bu 4 ölkədə deyir, yayılmaqlarına baxmayaraq, hamısı bir-birinə əqrəbadırlar, famildirlər. Əqrəba ərəbcədir, famil də ərəbcədir əlbəttə, işlədirik. Qohum, türkçəsi qohumdur, qohum qardaşdırlar. 4 ölkədəki türkəmən ellərinin adlarını qarşılaşdırırsaq, görürük ki, birindən bulunan bir elin və ya boyun digərlərində də dalları vardır. Deyir ki, bu 4 dənə coğrafiyada yaşayan türkləri, oğuzları bir-birindən tutuşduğunda adlarını görəcək ki, o toprakta olanın adından olanlar filan toprakta da var, oradakından burada da var, onu istəyir deyə. Deyir ki, 4 ölkədəki türkəmən ellərinin adlarını qarşılaşdırırsaq, əgər bunların adlarını gətirsək bir-birinin yanına qoysaq, görərik ki, birində bulunan bir elin, bir torpaqda bulunan bir elin, olan bir elin və ya boyun bir hissənin digərlərində də dalları vardır, o birislərində də qol-qanadı vardır. Məsələn, Xarəzmdə təkələrlə sarıları və qalpaqları görürük. Deyir ki, Xarəzm ölkəsində görürük bunları, təkələr var, türklər, tayfadılar, bir qoldur, türkün bir qolu da adı təkələrdir. Biri sarılardır, biri də qalpaqlardır. Deyir, bunlar orada görürük, onlar əsli, çoxdular orada, çoxluqdadılar. Görürük, yurdumuzda, Türkiyəni deyir, yurdumuzda, Türkiyədə təkələr var. Bir sancaq təşkil edəcək qədər çoxdur. Deyir, bir sancaq təşkil, sancaq yəni bayraq, millət. Deyir, o qədər çoxdular təkələr Türkiyədə ki, özləri bir dövlət qura bilərlər, sancaq sahibi ol. Sancaq türkçədə bayraqdır, bayraq ərəbcədir. Pərçəm də, bilmirəm, türkçədir ya farscadır, hər halda o da vardı, amma sancaq yəni bayraq, siyasi bayraq özdə. Yəni, sancağın ələm ilə fərqi var, pərçəm ilə fərqi var. Ələm və pərçəm biraz məzhəbi anlamları var, sancağın siyasi anlamı var, millət anlamı var. Hətta bir bölümü zamanında Rumeliyə yerləşmişdir. Deyir, hətta o təkələr ki var Türkiyədə bir dünya, deyir, onların bir bölümü, bir hissəsi, bir tedadı Rumeli şəhərinə, iyalətinə yerləşmişdilər. Getmişlər, orada yaşırdılar, Rumelidə. Türkiyədəki sarılar, Türkiyədə olan sarılar, sarı tayfaları özəlliklə Rumqalada otururlar. Deyir ki, Türkiyədə vardılar, vəli özəlliklə, xüsusə hardadılar? Rumqala iyalətində, ya Rumqala şəhərində otururlar. Yəni, orada, dedi, harada? Xarəzmdə olanları deyir, ha ki, burada qolları var Türkiyədə. Qarapapaqlar isə, Qarapapaqlar da Qarapapaq və Tərəkəmə adların alaraq Sivas, Qars və Azərbaycan yurdlərindədirlər. Deyir, Qarapapaqlar hardadılar? Diqqət buyurun, deyir, o qədər çoxdular ki, Tərəkəmə adları ilə, deyir, bir Qarapapaq adı ilə, bir də Tərəkəmə adı ilə, bu iki adına adların alaraq, yəni bu adları öz üstlərində daşırlar. Sivas, bir dənə iyalətdir Türkiyədə, Qars, o da bir iyalətdir Türkiyədə, Azərbaycan da ki, bilirsiniz, bizim torpaqlarımızdır, Şimal Cünub, yurdlərində yaşırlar. Xarəzmdə Oğuzun Salur və İmrah boyları ilə Çavda və Gölkən qarluqlardan qalan illəri vardı. Deyir ki, Xarəzmdə Oğuzun Salur və İmrah boyları, Oğuzun neçə boyu vardı, yəni neçə tirədilər. Tirə deyirlər farsca buna, camiə şünası farsıda. Biz bunlara boy deyirik. Bu boy deyir ki, Xarəzmdə Oğuzdan olan Salur və İmrah adlı iki dənə boy var. Deyir, bu boylarla Çavda
Çav bilmirəm haradır, mən bilmirəm. Və göçlən qarlılıqlardan qalan, bilmirəm, yəni köçlən qarlılıqlardan qalan, bilmirəm, yəni nə mənə. Ehtimalən qarlılıqlar bir tayfanın qalanlarından adı köçlən olubdur. Elləri vardır. Pəs görürük ki, Salur və İmrah da deyir ki, Çavda. Ehtimalən Çav hara olacaqdır? Bilmirəm, hansı məmləkətdə, hər halda bir ayrı məmləkətdir. Ola bilər Çad olsun, Çav olsun, bilmirəm haradır. Hər halda coğrafiya savadımda bəllidir ki, sıfırdır. Bu adlara Anadolunun çeşidli yerlərində rastlanır. Anadolu, yəni Türkiyənin çeşidli, müxtəlif rəhbərə ya cürbəcür yerlərində rastlanır, üzbəyüz oluruq, görürük bu adları. Güclən özəl adını Van'da bir köyə kök oğlan şəklində vermişdir. Köklən dediyimiz deyir o boy, öz adını, köklən adını Van iyalətində bir köyə, bir kəndə belə vermiş. Demişdi, gök oğlan. Gök oğlan. Deyir ki, ora yəni onların kəndidir. Kəndin adını qoyublar, gök oğlan öz adlarını saxlamaq üçün. Əziz dostlar, 26-cı səhifənin 2-ci paragrafını da oxuduq. Burada qoyaq qalsın. Məsələn, Xarəzmdə yenə də deyirik. Bunlar qalsın. Yarın əgər ömür olsa, bunları da oxuyarıq. Sağ qalın, səlamət qalın. Umaram ki, xeyirli olsun. Görürəm, qulaq asan yoxdur. Bilirəm ki, mən hövsələli adamam. Bilirəm ki, bu elmi və kitab oxumaq çox ağırdır. Çox demək, gülmək, hətta bəhs eləmək, bir-birləri ilə ağza-ağza vermək çox rahatdır. Bunun üçün mən dostlardan xahiş edirəm. Hər kəs özündə güc bilir. Buna baxmasın ki, deyərlər besavaddır. Olsun desin, İnsafəli besavaddır. Nə olacaq? İnsafəli başardığı qədər çalışır. Gəlin kitab oxuyun. Qoyun insanlarımız kitab oxumağa girişsinlər. Bizim yolumuz kitab oxumaqdan keçir. Kitabı oxumaqdan əlavə biz nəqd eləməliyik. Biz kitabları nəqd eləməkdən keçməliyik. Bizim təfəkkürümüz danışmaqla inkişaf etməz. Bizim təfəkkürümüz, düşüncəmiz Telegramda, nə bilim, WhatsAppda, filan yerdə həyəcanla danışmaqla olmaz. Onlarla millət bir yerə çatmaz. Onlarla çatsaydı, Döktür Cəvad heyət kimi insanlar gedərdilər, danışardılar, özlərinə zəhmət verib məcəllə yazmazdılar. Biz kitab oxumalıyıq. Biz kitabı nəqd eləməliyik. Biz kitabın kəlmə-kəlməsinin üstündə düşünməliyik. Deməliyik ki, burada bizə nə dedi? Bizə nə cür baxdı? Biz bu kitaba nə cür baxacağıq? Biz tarixə nə cür baxacağıq? Biz şeyə nə cür baxacağıq? Hər halda dostlardan xahiş edirəm, başardıqca gəlin kitab oxuyun, qoyun dostları oxusunlar. Bilirəm, qulaq asana az olacaqdı ya da olmayacaqdı. Siz ona fikir verməyin. Siz məsuliyyətsiz görün. Xüsusən bu özümüzə mühümdür. Biz bir kültür yaratmağa çalışmalıyıq. O nədir? Avropalılar, Amerikalılar bu cürsə olmazlar. Baxın, onlar hər gün işləyib gəlib oturardılar, axşam kitab oxuyardılar. Ona görə bunların bir living roomu var. Bir də dining roomu var. Bir də bedroomu var. Baxın, ayırıblar. Deyiblər ki, bura yatmaq yeridir. Bura yemək yeridir. Burada living eləyəcəyik. Living nə mənə? Yaşayacağıq. Nə cür yaşayacağıq? Bura hamımız oturacağıq. Burada dövrə-dövr. Burada da bir ocaq yanar normalda. Kitabımızı açacağıq. Bir nəfər kitab oxuyacaq, hamı qulaq asacaq. Buradan bir dünya fikri çıxıbdır. Buradan da ki o demokrasi çıxıbdır. Buradan da ki o azadlıq çıxıbdır. Buradan da ki hüquq bəşər çıxıbdır. Yoxsa əgər bunlar oxunmasaydı, Amerikadan da hissa çıxmazdı. Necə ki bizlərdən hissa çıxmırdı. Minlər ildir bizlər oturmuşuq orada, kitab oxumamışıq, hissa da çıxartmamışıq. Hökumət qurmuşuq. Məhdud adamlarımız o hökuməti qurublar. O adamlar öləndən sonra hökuməti dağılıb gedibdi. Nadir gəlibdi, Ağa Məhəmməd xan gəlibdi, Qacarlar gəliblər, görürsünüz ki, nə rahat gediblər. Elə ki, Ağa Əhməd Şah kiçik olubdu, hökumət dağılıbdı. Çünki ətrafda da savadlı adam, dərd edən adam yoxdur. Yaltaqlarla iş çıxmaz. Azərbaycan demaqla iş çıxmaz. Azərbaycan canım sənə fəda demaqla çıxmaz. Traktor demaqla çıxmaz. Bunlar da yaxşıdır, demirəm ki, pisdir. Amma bizim yolumuz kitabdan keçir.
oxuyaq, nəqd eləyək və yazaq. Sağ qalın.